olur, heç işləmir, evdəkilər belə qeydiyyatdan getirə bilmirəm. Yazır ki, yəni gözlüyün gözlüyün nə qədər gözləyəsən yəni. Təxminə Quliyevanın 25 yaşı var. Gəncə şəhərində yaşayır. O 2 il idi ki, antikafelərdən birində rəssam kimi çalışırdı və tələbələrinə rəsim çəkməyi öyrədirdi. Koronavirus pandemiyasından sonra dövlətin karantin rejiminə görə kafelər bağlandığı üçün Təxminə də işini itirənlərdəndir. Yəni işsizlik maaşı ayrılıb dövlətdən. Hal-hazırda bunu da bildirim, özüm işsizlik idarəsində 5-6 ildir qeydiyyatdayım və heç bir işlə təmin etmirlər. Yəni, gördüm internetdə, Facebookda ki, belə bir şey var və qeydiyyat lazımdır. Online qeydiyyatda təzədən yəni, yoxlamağa çalışdım. Heç bir sistem açılmır, heç bir sayt açılmır. Yəni, qeydiyyatdan keçmək mümkün deyil heç bir. Koronavirus pandemiyası ilə əlaqədar Azərbaycanda martın 24-dən aprelin 20-sinə dək xüsusi karantin rejimi elan olunub. Bu səbəbdən də ölkədəki ərzaq dükanları, apteklər və xəstəxanalar istisna olmaqla digər müəssisələr bağlı elan edilib. Vətəndaşların evdə qalması və bunun nəticəsində işsizlərə və işsiz qalmış bəzi şəxslərə yardım edilməsi məqsədi ilə Azərbaycan hökuməti koronavirusla mübarizə tədbirləri planı hazırlayıb. Sənədə uyğun olaraq, məşğulluğa və sosial rifaha dəstək tədbirləri çərçivəsində təxminən 200 min nəfər işsizə minimum istehlak səbəti, yəni 190 manat məbləğində vəsait veriləcək. Ümumiyyətlə, dövlətin dəstəyi pandemiya dövründə, xüsusi karantin rejimi dövründə dövlətin dəstəyi sosial cəhətdən həssas kontingentə yönəlir. Və bu o demək deyil ki, bir ailə 2-3 dəstək növün almalıdır, digər ailə kənarda qalmalıdır. Ona görə də bu alətin məqsədi, ana məqsədi məhz ondan ibarətdir ki, kənarda qalan insanlara dəstək verək, kənarda qalan ailələrə dəstək verək. Əgər ailənin bir üzvü əmək müqaviləsi üzrə işləyirsə və öz əmək haqqını alıbsa, onda həmin ailəyə təkrar ikinci bir dəstəyin verilməsi düzgün deyil. İctimai fəal İnara Cəmal vətəndaşlara onlayn qeydiyyatdan keçməyə köməkdir. O deyir ki, dostlarına və ona hər gün 100-dən çox vətəndaş bir dəfəlik müavinata qeydiyyat üçün müraciət edirlər. Ümumiyyətlə, mən özüm hardasa bir 50-yə yaxın insanı qeydiyyatdan keçirmişəm. Hələ də bu qeydiyyat prosesi davam eləyir. Hərəsi bir səbəblə, biri məsələn deyir, ümumiyyətlə mən başım çıxmır, eləyə bilmirəm. Biri deyir, kompüter yoxdur. Dəfə çoxdur. Yəni İqtisadçı Quba Dibadoğlu deyir ki, tədbirlər planı üçün bütövlükdə 1 milyard manat pul ayrılıbdı və onun da cəmi 7% işsizlərə nəzərdə tutulub. Yəni ki, 70 milyon manatı. Və bu məbləği də işsizlər arasında bölüşdürmək üçün mütləq tələb olunur ki, işsizlərin sayını məhdudlaşdıran müəyyən meyarlar tətbiq olunsun. Meyar tətbiq olunsa da yenə işsizlik üçün müraciətlərin sayı gündən-günə artır. Çünki meyarlar onsuz da məhdudlaşdırır, amma ölkədə işsizlərin sayı isə kifayət qədər çoxdur. Yəni ki, belə deyək ki, ehtiyaclar düzgün qiymətləndirilmir və əslində nəzərdə tutulub cəmisi 200 min işsiz üçün bu vəsait bölüşdürülsün və 200 min işsizdən onsuz da 90.779 nəfəri martın 1-nə olan məlumata görə artıq məşğulluq mərkəzində qeydiyyatda olanlardır. Söhbət işsizlik kimi status alanlardan gedir. Yerdə qalar təxminən belə deyək ki, 110 min nəfər, amma hal-hazırda mövcud vəziyyəti biz dəyərləndirmişik və ekspert qiymətləndirmələr göstərir ki, ölkədə işsizlərin sayı haradasa 1,2-1,5 milyon arasındadır. Lakin yardımı almaq üçün bir çox işsiz vətəndaş e-sosial az saytından qeydiyyatdan keçməyə çalışsalar da bu mümkün olmur. Təəssüflər olsun ki, hal-hazırda hətta işsiz kimi qeydiyyatdan keçmə imkanları məhduddur. Çünki Azərbaycanda bu dövrdəki həm idarə etmə, həm də ki, insanlarla dövlət orqanları arasında ünsiyyət yaratmaq üçün lazım olan elektron sistemlərin işlək vəziyyətinin bir növ testi olduğu və bəlli oldu ki, idarə etmə özü kifayət qədər ciddi problemlərlə müşahidə olunur və həmin o elektron müraciət və internet üzərindən deyək ki, hər hansı bir xidmətin əldə edilməsi istiqamətində də dövlət orqanlarının indiyə qədər yaratdığı infrastruktur işləmir və o infrastrukturun heç biri özünü doğrultmadı. Qeydiyyat üçün hökumət xüsusi günlər təyin etsə də, nəticə dəyişmir. İnsanlar onlayn qeydiyyatdan keçməyə mümkünsüzlüyündən narazılıq edirlər. Evimizdə sadəcə dövlət içində işləyən bir nəfər var, o da anamdır. Yəni, atam və qardaşım dövlət içində işləmirlər. Yəni, belə deyim, günəmuzda işləyən insandılar. Onlar da hal-hazırda bir aydan çox işsizdirlər. Ancaq dövlətdə müavinət gözləyirlər ki, bəlkə elə xəstənin qarşısını edirlər. Yəni, budur.